Daxili işlər orqanlarının əməkdaşları tərəfindən karantin rejimi qaydalarının pozulması hallarının qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə Saatlı rayon polis şöbəsinin əməkdaşları rayonun Sarcalar kəndi ərazisində sanitar epidemioloji normaları pozaraq gecə saatlarında fəaliyyət göstərən çayxana aşkarlayıblar. Polis əməkdaşları tərəfindən pozuntu halının qarşısı alınıb. 3 nəfər barəsində inzibati qaydada protokol tərtib edilib.